Uşaq dırnaq yeyirsə, valideynlik diqqət edəcəyi səbəb odur ki, baxmalıdır ki, uşaq hansı vaxtda dırnaq yeyir, dərs oxuyan vaxtı yeyirmi, uşaqlarla münasibət, yəni diqqət etmək lazımdır ki, hansı zamanda televizora baxanda mı dırnağı ilə yeyir, yoxsa sakit vəziyyətdə mi, hansı işi tapşıranda mı, yəni bunu əsas məqsədidir ki, valideyn diqqət eləsin, görə bu nə zaman olur, hər zaman olurmu, gündə neçə saat, hansı dəqiqələrdə, buna diqqət etmək çox önəmlidir.